Kanala hoş gelmişsiniz. Yeniliklerden haberdar olmak için kanala abone olmayı ve videoya şerh yazmayı unutmayın. Videonun sona kadar izleyin ki ekstra haberleri de görebilirsiniz. İndi ise habere geçeyim. Azerbaycan'da koronavirus infeksiyasına 174 yeni yoluxma faktı qeydə alınıb, 62 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan net aza verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 2 nəfər vəfat edib. İndiyədək ölkədə ümumilikdə 336.962 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 330.668 nəfər müalicə olunaraq sağalıb, 4.982 nəfər vəfat edib. Aktiv xəstə sayı 1.312 nəfərdir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 9.947 ötən müddət ərzində isə ümumilikdə 3.831.673 test aparılıb.